olunacaq, çünki əməkdaşımız ətraflı şəkildə bu tədbir haqqında məlumatı bizlə bölüşəcək. Bir qədər sonra geniş məlumatı sizə təqdim edəcək. İndi isə digər xəbərlərimizdən davam edək. İşğaldan azad edilən torpaqlarda həyat günbəgün canlanır. Böyük qayıdış proqramı çərçivəsində bu dəfə Cəbrayıl rayonunun Şükürbəyli kəndi doğma sakinlərini qarşılayıb. Sakinlərin hiss və həyəcanlarını elə öz dillərinə eşidək. Böyük qayıdış proqramı mərhələli şəkildə uğurla icra olunur. Hər yeni köç karvanı illərlə həsrəti çəkilən yurt yerlərinə həyatın qayıtdığını, Qarabağ və Şərqi Zəngəzurun yenidən dirçəldiyini bir daha nümayiş etdirir. Səhər saatlarında daha bir azad əraziyə, Cəbrayıl rayonunun Şükürbəyli kəndinə növbəti köç həyata keçirildi. Cəbrayıl rayonunun Şükürbəyli kəndinə 46 ailə olmaqla 223 nəfər yola salınır. Uzun illərdən sonra doğma yurda qayıdan sakinlər üçün bu səfər yeni həyatın başlanğıcı, işğaldan azad olunan torpaqlarda isə köçürülmə prosesinin yeni bir mərhələsidir. Yenidən qurulan kənddə sakinlərin rahat yaşayışı üçün bütün zəruri infrastrukturu yaradılıb. Müasir fərdi evlər, elektrik, qaz, su, rabitə xəttləri və digər sosial təminatlar insanların təhlükəsiz və komfortlu həyatına hesablanıb. Doğma kəndlərinə dönən sakinlər sevinç və qürur hisslərini gizlətmədilər. Bakı da sağ olsun bizi qucaq açdı, bizi qəbul elədi. Bizi bu günlər bizə də köməklik elədi, yaşadıq. İndi vətənimizə gedirik. Bugünkü gündə elə bir gözəl bir hissdir ki, bu yəni bunu elə bir söz varmı ki, ondan ishar eləyək ki, yəni bu sevincimizi. Yəni şükürlər olsun bu günə. Bundan sonra ki, Allahın verdiyi ömrü öz torpaqlarımıza keçirərik inşallah. 35 ildir torpağımızı görmürdük, indi torpağımıza gedirik. İndi sevinç istəyirik ki, torpağıma qayıdıraq. Allah hamıya qismət eləsin, qaysın öz torpağına. Sevinçliyik, belə heç bir şübhəsi yoxdur. Onsuz da gələn gündən inanırdıq ki, baxsa qayıdacağıq. Amma elə arzuluyorduk, bu gün də adımıza çatdıq. Qəbirlərimizdir, müəyyən abidələrimizdir, gedib ziyarət edəcəyik. Əzəli torpağına qayıdan hər bir ailə Qarabağın dirçəlişinin, quruculuq işlərinin və bu torpaqlarda həyatın əbədi olduğunu nümayiş etdirir. Şükürbəyliyə qayıdan sakinlər üçün bugün sadəcə bir köç günü deyil, illərin niskininin sona yetdiyi yeni həyatın başladığı gündür. Bir qədər öncə anonsunu verdiyim xəbərlə davam edək. Mədəniyyət paytaxtı Şuşada mədəni və etnik müxtəliflik, tarixin dərsləri, müasir çağırışlar adlı beynəlxalq konfrans